Bugün şəhid olan əsgər Kazımov Anar Rüstəmoğlu Əslən Şəmkir rayonundandır. Yeniyavaz.com oxu Aza istinadla xəbər verir ki, Kazımov 2004-cü ilin fevralın 16-sında rayonun Qaracəmirli kəndində doğulub. O, bu ilin aprel ayında Şəmkir Hərbi Komissarlığı tərəfindən hərbi xidmətə çağırılıb. Hazırda doğulduğu rayonda şəhidin dəfni ilə bağlı hazırlıq işləri görülür. Kazımovun nəşinin nə vaxt rayona gətiriləcəyi hələ ki məlum deyil. Məlumata görə şəhid Kazımov subay olub. Onun bir bacısı və bir qardaşı var. Qeyd edək ki, Baş Prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə faktla bağlı Qubadlı Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.12-ci maddəsi ilə cinayət işi başlanıb. Hazırda istintaq davam edir.